İşid lideri Amerika Birləşmiş Ştatlarına xüsusi təyinatların əlinə keçməmək üçün özünü və ailəsini məhf edib. Abuş-Prezidentləri Suriyanın şimal qərbində həyata keçirdikləri əməliyyat zamanı İşid terror qruplaşmasının liderini zərərsizləşdirib. Bu barədə məlumatı Abuş prezidenti Joe Biden əməliyyatdan sonra xalqa müraciəti zaman açıqlayıb. Məlumat birbaşa Bidenin özünün məlumatıdır. Oydenin sözlərinə görə, burada söhbət işinin əsas lideri Əbu İbrahim Əl-Haşimi Əl-Qureişdən gəlir. O ara vədib ki, əməliyyatda iştirak edən bütün amerikalı hərbçilər xəsarət almadan geri dönüblər. Qeyd edilib ki, Əl-Qureişi partlayıcı qrupunu özü işə salıb. Və maraqlıdır. Familiya maraqlıdır. Əl-Haşimi Əl-Qureiş, peyğəmbər qəbiləsidir Qureiş, Əl-Haşimi də peyğəmbər qəbiləsidir. Yəni adamın Soyu buradan, familiyasından görünür ki, peygəmbərə qədər gedir. Qureyşdən gəlir. Əməliyyat zamanı bəzi insidentlər oldu. Belə ki, ABŞ helikopterlərindən birində texniki nasazlıq yalandı və hərbiçilər onu məhv etməli oldular. Qərar alındı ki, onu növbəti irə aparmağın və ya geri qaytmağın mənası yoxdur. Bunun heç bir düşmənçilik hərəkəti ilə heç bir əlaqəsi yoxdur, bəyanatda deyilir. Prezidentin sözlərinə görə Suriyanın Həsəkə şəhərindəki həbsxanaya son hücuma görə məsuliyyət daşıyan Məs Əl-Qureyişi olub. Həbsxanaya hücum 2019-cu ilin yazından bəri ən böyük əməliyyatıdır. Bayden həmçinin deyib ki, İŞİD liderinin ləyi zamanı abı şəhərçiləri dinc insanların həlak olmasının qarşısını almaq üçün hər şeyi etməyə çalışıb. Eyni zamanda Washington Post qəzeti Əməliyyat nəticəsində azı 13 günahsız insanın həlak olduğunu yazır. Xatırladaq ki, işinin əvvəlki lideri Əbubəkir Əl-Baqdadı olub. Əl-Baqdadı da Amerika süt təyinatlarının əlinə keçməməsi üçün özünü bir neçə arvadını və uşaqlarını partlatmışdı. Dəhşətli insan dramlarıdır və Amerika prezidentlərinin hamısı birbaşa özlərinin nəzarətində olur bu şey mən buradan tamaşaçılarımıza onu xatırlatmaq istəyirəm ki, Barack Obama da e, Bin Ladenin əməliyyatını şəxsən canlı izləmişdi və e, xəbəri də Barack Obama vermişdi və o zaman Bin Ladeni məhv edib okeana atmışdılar. Elə informasiya verdilər, elə dedilər. Bütünallar da terroru lənətləyirik. Terror lənətə layiq bir hadisədir və Bütün terrorçular da ləğv olunmalıdır, beləcə məhv olunmalıdır.